Azərbaycanda yoluxma sayı 2000'i keçdi. Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 2102 nəfər yoluxub, 863 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan konkret azı verilən məlumata görə analiz nümunələri müsbət çıxan 15 nəfər vəfat edib.